Hörmətli qadınlar və bəylər. He şübhəsiz ki 16 iyul Azərbaycan xalqının tarixində böyük və şərəfli günlərdən biridir. Ona görə hesab edirəm ki biz bu gün münasibətinə yalnız bir-birimizi yox, eyni zamanda bütün Azərbaycan xalqını təbrik etməliyik. Bu gün Azərbaycan hakimiyyəti Parlamentin spikeri vəzifəsində İsaqambarın Heydər Əliyev tərəfindən əvəz olunmasını milli bayram səviyyəsinə qaldırıb qeyd edir. Ancaq Azərbaycan tarixində mühüm rol oynamış musavat partiyası kimi bir partiyanın nə yaranması, nə 100 illiyi ilə əlaqədar, hətta təbriklərin keçirilməsinə imkan vermir maneçilik dövrüdür. Azərbaycan Xalq Cəfəsinin partiyası kimi, Azərbaycan Xalq Cəfəsi kimi bir təşkilatın ildönümündə, hətta yubileyində Azərbaycan xalqına bu barədə hər hansı bir təbrik ifadələndirilibmi? Əksinə, xalq cəfəsinin səvatın təsdiq keçlərinin bu günə ayğincə qeyd etməsinə imkan vermir. Azərbaycan Xalq Cəfəsi təkcə Azərbaycan üçün deyil bütün postsovet məcədi üçün bəlkə də bütün postsozialist bəkanı üçün unikal bir hadisə idi. Azərbaycanfax çapəsi 1989-cu ilin bu günündə iyulun 16-sında yarandıqdan bir neçə ay sonra bu təşkilat demək olar ki əsərində olan ən güclü təşkilatlardan birinə çevrildi. Bir ümümmü xalq hərəkatına çevrildi və bu təşkilatın sıralarına 100 minlərlə insan daxil olmuşdur. Bu təşkilatın Azərbaycan tarixində ən böyük qolu Azərbaycanın müstəqilliyinin fərqpasını müəllifə olan təşkilatın məhz Azərbaycan Xalq Cəbhəsi olmasıdır. Azərbaycan Xalq Cəbhəsinin lideri olan Əbilfəz Elçübəyin Azərbaycan tarixində ən böyük qolu Azərbaycanda ikinci respublikanın qurulması işinə rəhbərlik etməsi və onun başında dayanmasıdır. Məhəmməd Əmin Rəsulzadənin 19-cu əsrdə başlattığı və Sovet imperiyası tərəfindən durdurulmuş bir işi 20-ci əsrdə Əbülfəz Elçinbəy başlanmaqla Azərbaycan xalq şərəfsə həyata keçirildi və Azərbaycan öz müstəqilliyini bərpa etdi. Bizim qarşımıza qoyulan vəzifələri biz hələ yerinə yetirə bilməmişik. Təbii ki, bizim hədəflərimiz çoxdur. Bizim ilk hədəflərimizdən biri peşünpəsiz kimi müstəqil Azərbaycanıdır. Biz Azərbaycanın müstəqilliyini bərpa etməyə nail olmuşuq. Ancaq bütövlükdə bu sülhətçilik prinsiplərinə əsaslanan və Məhəmməd Əmin Rəsulzadə Əbülfəz Elçibey yolunu müəyyən edən hədəflərin, prinsiplərin tam şəkildə həyata keçməsinə və Azərbaycan cəmiyyətinə tətbiq olunmasına nail olmamışıq. Bu gün Azərbaycan hakimiyyəti elan edir ki, Azərbaycanın yolu fərqli yoldu, unikal yoldu. Azərbaycan hakimiyyəti bu fikri səsləndirəndə tamamilə haqlıdır. Azərbaycanı doğurdan da unikal, fərqli bir yola sürükləməkdadır. Azərbaycan nə Avropa, Şərqi Avropa, hətta postsovət ölkələrində olan qabaqçıl ölkələr, qaldıran respublikalar, Ukrayna, Gürcüstan yolunu seçmədi. Azərbaycanın yolu fərqli yol. Azərbaycan hətta iqtisadiyyatın iqtisadiyyatda müəyyən liberal islahatlara imkan verən Qazaxstanın da yolunu seçmir. Azərbaycanın yolu fərqli yoludur. Azərbaycan demokratik liberal bazar iqtisadiyyatına imkan yaradan Sinqapurun da yolunu seçmir. Azərbaycanın yolu fərqli yoludur. Azərbaycan hətta Çinin də abunə etdiyi demokratik keçonvası iqtisadiyyatda islahatlar yolunu seçmir. Azərbaycan yolu fərqli yoludur. Ancak bu yol saf yol. Bu yol yanlış yol. Bu yol Azerbaycan'ın problemlerinin heline imkan vermeyen yol. 20 yıllık hakimiyetleri dövründe biz bir daha şahit olduk ki Azerbaycan'ın hakimiyetinin apardığı siyaset Azerbaycan'ın arazi bütünlüğünü temin etmir. Azerbaycan'ın demokratikleşmesini, Azerbaycan'da liberal bazar iktisadiyatı münasibetlerinin formalaşmasını temin etmir. Azərbaycan hakimiyyətinin apardığı siyasət onunla nəticələnib ki, Azərbaycana daxil olan küllü miqdarda vəsaitlərə rəğmən Azərbaycanın dövlət büdcəsi 21 milyard AB dollarından çox olduğu bir vəiqamdadır. Azərbaycan vətəndaşlarının əksəriyyəti yoxsulluq həddində yaşamaq məcburiyyətindədir. Azərbaycan hakimiyyətinin apardığı siyasət ora gətirib çıxarıb ki, bu gün Azərbaycanın ərazi bütövlüyü təmin olunmur. Və getdikcə Azərbaycanın ərazi bütövlüyünün təmin olunmasına ümidlər azalır. Azərbaycan hakimiyyətinin apardığı siyasət bura gətirib çıxarıb ki, hal-hazırda bütün dünyanın beynəlxalq hüquzlu beynəlxalq təşkilatlarının bəyərləştirdikləri indekslərdə Azərbaycan ən pis yerləri tutur. Yəni korrupsiyada ən öndə gedir, insan hüquqlarının qorunmasında ən son yerlərdə gedir. Normal iqtisadi fəaliyyət göstərməklə bağlı olan indekslərdə yenə axırıncı yerlərdən birinə Bu vəziyyət dəyişməlidir. Bu vəziyyəti dəyişmək lazımdır. Bu vəziyyəti dəyişmək üçün ilk növbədə məsuliyyət Məhəmməd Əmin Rəsulzadə Əbülfəz elçibəy yolunun yolçularının üzərinə düşür. Və bu yolçulardan biri də Azərbaycanın əsas aparıcı siyasi təşkilatlarından biri də Azərbaycan Xalq Cəbhəsinin varislərindən olan Azərbaycan Xalq Cəbhəsi Partiyasıdır. Azərbaycan Xalq Çəfi Partiyasının sədri Əli Kərimli başda olmaqla bütün Xalq Çəfi Partiyası üzvlərini də bu bayram günü münasibətilə ürəkdən təbrik edirəm. Şəmurət Qarağlıoğlu bəylə bizə fərqli yol axtarmaq lazım deyil. Bizim yolumuz var. Bu yol məhəmməd Əmin Rəsulzadə abidası yoluundur. Bu yol Azərbaycanın müstəqilliyi Azerbaycan'ın demokratikliği, Azerbaycan'ın dünyaviliği, Azerbaycan'da liberal bazar münasibetlerine esaslanan iktisadi sistemin kurulması yoludur. Bu yol bütün Azerbaycan yoludur. Bu yol uğrunda mübarize aparan ve bu yolla giden, bu yolla gözümle giden, ahire dek giden bütün insanları bir daha tebrik ederim ve bu insanlara uğurlar arzuluyorum. Sağ olun.